uşağı her tərəfə səs saldı. Muğam müsabiqələrinin yadda qalan ifaçıları. Mühtəşəm çıxışlarıyla bizim efirdə olacaq. Gənc istedadlara sual ünvanlandı. Öz sevginizi, öz eşqinizi vəsf etsəydiniz, onu necə çatdırardınız? Onlar eşq etirafını necə dilə gətirəcəklər? Birazdan. Bugün oldukça güzel bir konser programıyla karşınıza gelmişik. Bizi izleyen kim varsa, evvela siz, ben düşünürüm ki bugün bize bakacaksınız. Çünkü canlı bugün burada çok güzel ifalar olacak, çok güzel duetler olacak. Biz Naneli verilişi elədik ve gördüm ki bu tamaşaçılar tarafından bu bölüm de çok sevilir. Sizin isteğinizle, sizin xahişinizle. Bugün sizin sevip seçtiğiniz güzel sənətçiləri, güzel gəncləri dəvət etmişik. Çünkü istedadlı gənclərdilər ve onları bəli, tez-tez işıqlandırmaq lazımdır. Ve inşallah da yaxşı olacaq. Böylelikle Ariz Hüseynov, Nişanə Baxışova, Ayşə Mehdiyeva, Sərxan Binyazadə, Almaxanı Məhmədli, Valid Abdullayev, İlahə Rüstəmova, Murad Laçın. Yaxşı-yaxşı özünüz özünüzü alqışlayırsınız. Hoş geldiniz verilişə. Salamlayıq tamaşaçıları. Necəsiz, al, əhval. Ari, sən burada söz verək, elə burada da bizi iştirakçıların adından sən salamla. Mən də ilk öncə tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Bizi işıqlandırırsınız. Buna görə biz hamımız sizə çox təşəkkürümüzü verirəm. Mən bunu söz vermişdim tamaşaçılar. Söz vermişdim mi sizə? Tamaşaçılar söz vermişdim. Sözümüz sözdür. Hələ davamı gələcək. Nə qədər istedadlı gənc varsa, hamısı efirə çıxacaq. Nişanə, necəsiz? Bak, bu kızı evden çıxartmışam zorla. Bəli. Düzü nedir? Əvvəla, herkese mən də salamlayıram. Sabahınız xeyir olsun. Bəli, aziz tamaşaçılar, bir şey qeyd edeyim ki, mənim yenidən səhnəyə addımlamamın səbəbkarı Nanə xanımdır. Nanə xanım, sizə təşəkkürümü bildirirəm. Allah sizə razı olsun. Allah sizə xoşbəxt edersin. Çox sağ olasın. Və Nişanə mənim aradan yadımdadır. Təbii ki, müsabiqələrdən sitanıdırlar, amma müsabiqələrdən öncə mənim gün keçir verilişim var idi. Gün keçir verilişində Nişanə mənim qonağım olanda mənim yadıma qalmışdı ki, bu qız çox gözəl ifa edir. Hər dəfə efirə qayıdandan sonra təbii ki, mən fasilə verdim, buna tamaşaçılar bilir. Döndükdə dedim, xanım niyə oxumur? O xanım niyə oxumur? Sonra işdim ki, ailə həyatı qurub biraz başı qarışıb, ailə qayğıları, amma dedim imkan verməyəcəm evdə oturmağa. Amma inanın ki, Nanə xanım, vallahi həqiqət deyirəm, yəni bunu tam səmimi deyirəm ki, mənim yəni yenidən səhnəyə qayıtmağımın səbəbkarı sizsiz. Allah sizə razı olsun. Mən var istəyəcəyəm, Allah istədi, siz qayıtdınız. Bəli. Ayşə Mehdiyeva, təbii ki, xalq ulduzundan mən Ayşəni çox gözəl belə izləmişəm, tanıyırdım. Amma son dövrlərdə Ayşə xanımı da o qədər gözəl özdə efir görünüşü, yəni biz estetikaya çox fikir veririk də. Həm də səsi o qədər gözəldir ki, yəni istədim ki, Ayşən tez-tez efirlərdə olsun. Ayşən, xoş gəldiniz sizdə. Çox sağ olun. Mən də hər kəsin sabahını xeyirli, uğurlu olmasını arzu edirəm. Mən sizə təşəkkür edirəm. Bir çox gənclər var ki, bugün doğrudan da bəlkə səhnəyə və özünü səhnədə göstərməyə bir çox şeylərə ehtiyacı var. Siz bu şəraiti yaradırsınız. Və siz harada oxumalısınız? Bu sualını verəndə siz oxumalısınız burada. Yəni, cavabı budur. Təşəkkür edirəm. Ayşə məsəlçən oxuyacaq. Ayşə 15 il bundan öncə görürdüm ki, oxuyur. Ayşə də az-az efirlərə çıxırdı. Görüşüm ki, Ayşən görürsən, haçan oxuyacaq? Yəni, ömür gedir, həyat gedir, zaman keçir.
yeni gənc nəsil, hamısı bunlar davamı var. Bu qədər istedadlı və potensialı olan Sərxan Bünyadzadə məsələn. Alqışlar Sərxana. Çox sağ olun, təşəkkür edirəm. Nana xanım, sizi salamlayıram, tamaşaçılarımızı salamlayıram, gözəl dəyərli dostlarımı salamlayıram, həmkarlarımı salamlayıram. Həqiqətən də Azərbaycan aparıcıları içində mənə gəlin, dostlarım da buna qatılar ki, gənclərə ən çox dəstək verən sizsiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Çünki Nanəli kimi və Show ATV kimi verilişlərdə bizim, çox sağ olun, çıxış eləməyimiz, bizim o gözəl əsərləri ifa etməyimiz həqiqətən bizim üçün, biz gənclər üçün bizim gələcəyimizə bir, həqiqətən də bir stimuldur. Mən sizə bir şey deyim, siz də məni bir balaca dəyişdirmişsiniz. Mən Nanəli verilişindən öncə elə mahnılar vardı ki, dinləyirdim. İndi Nanəli verilişi 5-ci mövsümdə maşallah davam edir. Mən bəh-bəhlə zamanında dinlədiyim mahnıları dinləyə bilmirəm. Yəni, siz də məni dəyişdirmişsiniz, siz sayənizdə mən də dəyişdim. Amma sizi dəvət etməyimdə sizlə həm də nədir? Axı, bizi o qədər yaşlı nəsli nümayəndələri daha çox əsasən də. O gün bir nəfər yazmışdı mənə, Nayə xanım, siz nəyin ki, Azərbaycan mahnılarının təbliğatı, elə də yeni nəslin, yeni gənc ifaçıların təbliğatı ilə məşğulsuz. Ümumiyyətlə, dövlət tərəfindən sizə nə qədər böyük qayğı və diqqət ayrılıb. Bu, böyük bir işdir ki, o qədər adlı-sanlı və artıq biz verilişləri məsəl üçün Arif müəllimi dəvət edəndə, inanırsınız, bir il müraciət edəndən sonra Arif müəllim verilişə gəlir. Əlbaba müəllimin 90 illik yubileyi qeyd olunur bu il məsələn. Əlbaba müəllim, Allah sizə can sağlığı versin. Təbrik edirik, gözəl sənətlərim. Hələ də bu günə deyək, mən Əlbaba müəllimi Nanəliyə dəvət etmişəm. Sadəcə olaraq siz bilirsiniz, yarışmada da görürsünüz ki, səhəti ilə bağlı verilişlərə çıxa bilmir. Yəni, belə, bunu sözümü nəyə gətirirəm? Odur ki, ümumiyyətlə, ölkəmizin birinci vitsi-prezidenti Mervan xanım tərəfindən, Mervan Əliyeva tərəfindən. Yəni, o qədər muğama gözəl diqqət ayrılır. Sizin aylarla məşğul olan sənətkarlar bu işə cəlb olunublar ki, sizi seçsinlər və siz seçildiniz. Sonucu muğam müsabiqəsinin qalibi İlahə Rüstəmova. Xoş gəldiniz verilişimizə. İlahə də bizim Kamiləm başçısı demək ehtiyacı yoxdur. Vahid Abdullayev haqqında nə danışım? O boyda Abdullayevlar, Cabir Abdullayev, Vahid Abdullayev, yəni oğludur Vahid Abdullayevin və o qədər gözəl bir nəsil nümayəndəsidir. Amma oxuyanda mən bildim ki, siz Cabir Abdullayev oxuşuyorsunuz səhnədə. Baxın, Cabir müəllim, sizi alqışlayırım. O gün gəl inad etmə mahnısını oxuyurdu. Baxdım, çünki Cabir müəllimə oxudurmuşuq o mahnını. Ayaq hərəkətlər var Cabir müəllimin belə. Eynisidir. Genetik ötürülür bu. Alma xanım Əhməd bizim əzizimiz, gözəl şair, Vüqar Əhmədin qızıdır. Bizim Alma xanım ümumiyyətlər də vifa eləyəndə deyirəm ki, Vüqar müəllim, siz Allah talı yalnız bu qədər istedadlı bir evlat nəsib edə bilərdi. Və Sərxan Bünyadzadə haqqında da onu deyə bilərəm ki, Sərxan oxuyanda elə... Deyirəm ki, bilsiz tərz var da, elə tərz var ki, onu məsələn deyirik ki, Sərxan oxumalıdır, elə tərz var ki, deyirik ki, Ayşən xanım oxumalıdır. Amma Sərxan tərzi elə bir tərzdir ki, inşallah Sərxan Bünyadzadənin adı da o bizim çox tez-tez sadalanan o səslərin içərisində olacaq. Meydan sizindir, mən çəkilirəm kənara, alqışlayırım. Zəhmət hünər və tərk Zülsevərlər məskəri Zəhmət
şərəfim, şəhrətim, şanım mənim Azərbaycanım şərəfim, şəhrətim, şanım qalardır belə damar, ha qalardır belə ömür ha qalardır belə damar, ha qalardır belə ömür dostum sizin səsiniz o bütün mahalı bürüyər. Yəni mən belə bir şey Murad Laçını bayaq niyə təqdim eləmədim? Əslində mən sizi təqdim eləməliyəm. Niyə? Demək Muradı mən tanımırdım. İnternetdə gördüm ki, mahnı oxuyub. Çox sevdiyim bir mahnıdır. Məbət Kazımovun repertuarından təkcə mənim olaydım. Yəni Naneli verişini məşhur olan bir mahnıdır. Mirəli Mirələmovdur. Buradan salamlayırıq. Mirəli Mirələmov o mahnıya həqiqətən ikinci nəfəs verdi və çox populyar bir mahnıdır. Mirəli ifasına inanılmaz gözəldir. Dedim ki, tapın bu insanı, gözəl sənətçini dəvət edək efirə. Sən demədən Murad, efirlərə gedir, amma özü deyir ki, mən dəvət edim, falan belə bilmirəm. El olur da, indi mən də olan deyirəm, mən də yalanla indi buna... mən dedim, özü indi bu təəccüblənib ki, Murad da təəccüblənib ki, xeyr ola, Nani xanım məni niyə çağırır efirə? Təvət etdik, burada oxudu və mən dedi ki, Nani xanım, mən müsabiqəyə gedirəm. Biz Murad Laçın haqqında bir də həyat hekayəsini mən danışıram, hələ ki danışmırıq. Çünki onun sənəti var, sənətini biraz təbliğ edək, sonra çox maraqlı bir həyat hekayəsi var. Niyə fasilə olub onun yaradıcılığında və həqiqətən də çox maraqlı bir... Murad bu ilki müğam müsabiqəsinin də ikincisidir, alqışlayaq. Birincisi yanımda burada, ilahədir. Və bugün Murad Laçın... görürsünüz mü? Mən biləm ki, daha da çox olacaq sizin uğurlarınız. Çox sağ olun ilk növbədə.
Nani xanım, məni bu gözəl verilişinizə dəvət etdiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Efir qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Həqiqətən də doğrudan da bizim tək mən yox, həqiqətən də bütün gənclərə doğrudan da dəstəksiz. Həqiqətən buna görə sizə minnətdarıq. Borcumuzdur. İnşallah. Yaxşı olacaq. Gənc istedadlara sual ünvanlandı. Öz sevginizi, öz eşqinizi vəsf etsəydiniz, onu necə çatdırardınız? Onlar eşq etirafını necə dilə gətirəcəklər? Birazdan. Bugün təbii ki, bura gələn qonaqlar öz mahnılarını ifa edəcəklər. Ümumiyyətlə, Ayşə bugün yeni bir mahnı oxuyacaq. Murad oxuduğu mahnı sevilir, onu istəmişəm oxusun. Ariz də bir yeni mahnı oxuyacaq. Yəni, yeni dediyimiz nədir yenilik? Yenilik deyil əslində. Bəziləri elədir ki, məsələn, Muradın oxuduğu mahnı dünya şöhrətli bizim əzizimiz, çox sevdiyimiz Alim Qasım və Alqışı. Var olası Alim müəllim. Musiqi sevməti Kemal müəllimə, sözləri Baba Vəziroğluna aid olan və bizim verilişdə Aygün bəyləri gəlin alqışa. Gözəl dəyərli sənətkar Aygün bəylər özünə məxsus şəkildə o başqa bir nanəldə o mahnıya bir renk qatdı. Və Murad Laçın da oxuyanda mən çox bəyənmişdim. Bugün niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Xatirədir mahnısı ifa olunacaq. Ayşən yeni bir mahnı oxuyub. Murad Zeynal, Murad salamlayıram sizə. Uğurlarınız bol olsun. Murad Zeynaldan Ayşən yeni bir mahnı oxuyub. Onu ifa edin. Yəni bir sözlə, bugün gedişatda çox gözəl maraqlı məqamlar olacaq. Murad, sən dəvət edin, Murad. Yanıb külü qalacaq Bilmirəm nə olacaq Olanı xatirədir Niyə yanır bu ocaq Yanıb külü qalacaq Bilmirəm nə olacaq Olanı xatirədir Niyə çıxdın yola Hatırlar
ocak. Ay Murat, niye yanır bu ocak? Yanıp külü kalacak. Bilmirəm ne olacak. Olanı xatirədir. Niye çıxdıq yola biz? Niye çıxdıq yola biz? Dəli olub bu dəniz. Bir adadır sevgimiz. Hər yanı, hər yanı xatirədir. Baba Vəzir oğlu. Çok sağ ol. Gənc istedadlara sual ünvanlandı. Öz sevginizi, öz eşqinizi vəsf etsəydiniz, onu necə çatdırardınız? Onlar eşq etirafını necə dilə gətirəcəklər? Birazdan. Bu qədər gözəl sənətçi var burada. Mən də belə bir fikir formalaşdı. Təbii ki, bir eşq, bir sevgi, sevda haqqında oxuyanda insan ümumiyyətlə həyatın hər dönəmində, xüsusən də məhəbbət, sevgi, bu həyatı, bu bəşəriyyətin əsas amillərindən biridir ki, insan gözəlləşir, insan həvəslə yaşayır, insan nəsə yaratmaq, qurmaq, eşqinə düşür. Yəni, bir insanda bambaşqa bir dövr başlayır. Heykəltaraş gözəl bir əsər yaradır, heykəl yaradır, rəssam bir gözəl rəsim çəkir. Sənətçi gözəl bir mahnı ifa edir. Təbii ki, hərə öz payını alır sizin ifalarınızdan. Hərə demək ki, rəşdən ki, bu mahnı mənim üçün yazılıb. Amma hərə öz payını götürür oxuduğunuz nəğmələrdən. Ayrı-ayrılıqda öz sevginizi, öz eşqinizi vəsf etsəydiniz, onu necə çatdırardınız? Mən səni belə sevərdim bu mahnı ilə. Danışmadan, musiqi ilə sevginizi izhar edin. Buyurun. Düşmanı ay, mən ki ay gecə gündüz.
dar olsaydım ne? Gene vefasızı bağışlama. Bahar her dem, ey melek gelmez ağır üstüne.
üstünə Qoyma bu torpaqlar içində Yet gəl tənha mən yavallam Çeşmeye tabım kalmadı
həsrətim yardım məni çəkməyə tabım qalmadı çəkinim mən şeyxum gözümdə xabım qalmadı ki ayrılmaq mümkün deyil. Sərxan mən orada işarə edir ki, məndir eşqimi muğam yox mahnıyla etiraf edərdim. Bu dünyada bir iki gün məkcə səndən xoşum gəlir. Bu dünyada Təkcə sənə xoşum gəl Ayın cəbəl siyah telli Təkcə sənə xoşum gəl Ayın cəbəl siyah telli Təkcə sənə Hoşum geldi La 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 Nədim,
Düşünürüm ki artık əlavə sözü ihtiyaç yoxdur. Yenə deyəcəm, bugün mühteşem bir konsert proqramı izləyirsiniz. Hal-hazırda Şova TV-də qısa fasilədən sonra davam edəcəyik. Hə, davam edirik. Nişanə, Alma xanım, İlahə gəlsin.
Teşekkür ederim. Evet tamaşaçılar, tabii ki burada her şey hazırlıksız birbaşa olur. Görürsünüz ki canlı ifade. Ve ben bir şey soruşacağım indi Alma Hanım'la. Tabii ki atanız Vüqar Əhmədin sözlerini bəstələmiş bir çox nəğmələr var. Vüqar Əhməd, salamlayıram sizi. Yəqin ki bilirsiniz ki Alma Hanım'ı efirə dəvət etmişəm. Siz mütləq olaraq o mahnını istəyəcəydim. Söhbət xalq artisti, dəyərli sənətkar, karifey sənətkar İnsə Qasımovadan gəlir. İnsə Hanım, salamlayırıq sizi, öpürük sizi. Allah size can sağlığı versin. Nisə xanımın repertuarında məhz Nisə xanım Azərbaycanı tərk etdiyi dövrlərdə Vüqar Əhməd bir gözəl sözlər yazıb. Arzular məndən uzaq mahnısı. Çox sevirəm mahnını. İndi bilmirəm, Alma xanım nə vaxtı oxuyubmu, zümzümə edibmi bu mahnını, cəhd edibmi oxumağa? Cəhd eləməmişəm. Mənim bəxtim belədir. Belədir əzəldən. Əzəldən güvən xalqı elədir. Kimsəyə... Sormadım, arzular, arzular. Neden benden bu kadar uzak? Benim bahtim beledir, ezelden güvenç halka eledir. Bir kese demedim arzular, arzular benden Bülent Hanım'ın ifasında arzular mahnısı var. Bir radyo dalğası fəaliyyət göstərirdi. Orada bir veriliş vardı. Hər dəfə yekunlaşanda o veriliş bu mahnıyla yekunlaşırdı. Biraz eşidək. Mən arzuladım, ümid arzumu. Mən soraqladım, əxt ulduzumu. Mən arzuladım. Arzularımla arzuna boğdu, arzusuz dünya haneye yoldu. Arzularımla arzuna boğdu, arzusuz dünya haneye yoldu. Arzular şirin, arzu rüyadır, arzusuz günü. Arzular şirin, arzu rüyadır, arzusuz günüm, kemli dünya. Arzu, arzu sabahtır, arzu sabaha doğdu kanattır. Arzu, arzu hayattır, arzu sabaha doğdu kanattır. Teşekkür ederim, orada bir mesele vardı. Yaşamam onsuz. Bülent Hanım öyle okuyor bu mahnını. Yaşamam onsuz, o bir hayattır. Teşekkür ederim size. Çok sağ olun. Gözlerim seni gördü,
gözlerim yuxu bil, bir qəmə könül bağladım. Dərdimi çoxu bil, bir sənsiz qalıb ağladım. Gözlerim yuxu bil, ben seni sevən gündən, ben seni sevən gündən, ben seni sevən gündən, ben seni sevən gündən, ben seni sevən gündən. Çox sevdiyim mahnılardan biri idi. Ümumiyyətlə, insan yaşadığı mı ama oxuyur? Bəzən el olur, bəzən nə bilim mahnılarda... Ariz insan... bunu yaşayıb oxudu mu? Ümumiyyətlə, mahnını bu bütün ifaçılara aiddi. Mahnını yaşayarkən oxumaq daha gözəldir. Bəli, doğrudur. Belə deyim, Məhəbbət Kazımov repertuarına mən heç vaxt müraciət eləməmişdim. Bu mahnını ifa elədim ilk dəfədir. Mənim ifamda mən... İlk dəfə oxudu, icazə. İlkin Əhməd buradan salam. İlkin də gözəl bir nəmə yazıyor Məhəbbət Kazımov repertuarına. Ariz Hüseynov!
Devam edirik ve indi hal-hazırda Ayşe Mehtivan dəvət edirəm ora. Ayşe xanım yeni mahnısını ifa edəcək. Buyursun. Bilmedim nefesliydi biz görüştüm. Seninle böyle her zaman bahardı. Sustuk mu danıştık mı belki hiç kelime de kesmedi. Senin bir kelmen bana en büyük romandı. Bağlayaktın beni onu da öten günleri. Bak yeni güneş doğur kanımıza. Canımıza, kanımıza. Ömrüm ellerinde, bəxtimi sen yaz yanım. Sənə fəda edirəm, gəncliyin ən gözəl çağın. Bugündən mənim yerim, tək sənin yanım. Sən oldun bu dünyada, mənə ən cana yaxın. Ömrüm ellerinde, bəxtimi sen yaz yanım. Sizden sonra devam edecek. Ve devam edirik. Valid Abdullayev. Gelin bizi Cabir Məlimle çağıracağım. Cabir Məlim, inşallah növbəti verirsen Cabir Abdullayevle beraber kardeşi oğlu bir efirdə olacaklar. Ve buyurun, söz sizlerdir. Ben ulu da bir bilen, beni baktım, ben lanaydım.
gümüşlədim, yarın pəncəlidir gümüşlədim. Hərdən acıq balamda o düşlədim. Qanamış dodağım olaydım ay qız, rahim əl çəkərmi öz diləyindən. Ölüb qutarmadım yar diləyindən. Hərdən asılmaq üçün yən, yən ağ diləyindən. Qolunda qolbağım olaydım ay qız, mən aşıq yar aşıqı. Mən aşıq yar aşıqı, yar olar yar aşıqı. Nana xanımdır Azərbaycanın yar aşıqı. Müstəşəm bir konsert proqramı üçün təbii ki toplandıq hər birimiz, amma müşahid mütləqdir ki gözəl sənətkarlar bu qonağımızı sərdim ki onları təqdim edək. Tarda Niftəliyev Altay bəy, xoş gəldiniz Altay müəllim. Sizi uzun illərdə filmlərdə görürük. Təbii ki bu gözəl sənətçilərə hər zaman dəstək olursunuz və Araz Ağaverdiyev kamançada təşəkkür edirik sizə də. Çox sağ olun. Darmonda Vahid Quliyeva, təşəkkürümüzü bildiririk. Çox sağ olun. Elnur Əsənov zərbdə. Təşəkkür edirik Elnur. Əskərim Turan Nağarada və klavişada Qocayev Vüsal. Təşəkkür edirik sizə, çox sağ olun. Evet, tamaşaçılar, artıq yekunlaşdırırıq. Səhxan, səni bura dəvət edək biz. Mən bir daha təqdim etmək istəyirəm. Bu günkü qonaqlarımızı tanıyırsınız, amma bir daha deyim. Ariz Hüseynov, təşəkkür edirik sizə, çox sağ olun Ariz. Ayşə Mehdiyeva, çox sağ olun əzim. İlahə, son muğam müsabiqəsinin qalibi İlahəmiz. Murad Laçın, bu ilki müğam müsabiqəsinin ikincisi.
Serhan Dünyazade, Alma Hanım Mehmetli, Şahane Bakışova, Vahid Abdullayev ve Serhan. Doğma Azərbaycanımıza ait gözəl bir nəğmə ilə gelişimizi bu yekunlaşdırır. Kimə aiddir musiqi? Gözəl bir mahnı ilə inşallah gelişimizi yekunlaşdıracağıq. Yeni aranjmanda Oktay Ağayevin, mərhum sənətkarımız repertuarından. Azərbaycanım mənim, musiqisi Tofiq Əhmədov, sözləri Rəfiq Zəkər Xəndan. Mütləq ki, bu sizin ifanızın sədalarında biz Doğma Azərbaycanımızı, Bakımızı da gəzərik. Sizin ifanızla biz yekunlaşdırıq verişi. Doğma Azərbaycanımız, vətənimiz hər zaman var olsun. Ümumiyyət tamaşaçılar, var olsun. Bax, belə gənclər və muhamımız, bəstəkar mahlarınız, xalq mahlarınız bugünlük bu qədər yekunlaşdırıq verişimizi. Buyur, Səxan. Zaman